İbtidai sinif şagirdləri karife sənətkarların obrazındı. Masallı rayonu Dəmirçikənd tam orta məktəbində musiqi müəlliməsi Leyla Şıxəlizadə şagirdləri ilə maraqlı eksperiment edib. Musiqi dərsinə gələn şagirdlər Azərbaycan musiqisinin ölməz sənətkarlarının obrazını canlandırıblar. İbtidai sinif müəllimi Leyla Şıxəlizadənin musiqi dərsini fərqli formada keçməsi sosial şəbəkələrdə maraqla qarşılanıb. Səhnəcikdə şagirdlərin hər biri Azərbaycanın karife sənətkarlarının görkəmində onların mahnılarını ifa ediblər. Hətta bu zaman qrimdən belə istifadə olunub. Leyla Şıxəlizadə deyir ki, dərsin bu formada təşkil olunması şagirdlərdə xüsusi maraq yaratmaqla yanaşı, həm də onlarda karife musiqiçilər və ifaları haqqında təsəvvür formalaşdırır. Gördüm ki, uşaqlara çox maraqlı gəldi və onlar, valideynlər yazırlar ki, müəllimə, uşaqlar hər gün bu mahnını evdə oxuyurlar, onların xoşuna gəlir hətta, marağıdır. Və biz, əgər sinifdə 15 şagird varsa və hərəsinə bir ad qoyuruq, biri Sarı Qədimov olur, biri Rəşid olur, yəni fərqli-fərqli olurlar. Və uşaqlar gələn səfər, dərsə gələn səfər, mən onları həmin adlardan çağırıram. Deyirəm, məsələn, Sarı Qədimova, Rəşid Behbudov, Üzeyir Hacıbəyov və uşaqlar adlar öyrənilər, bəstəkarlar öyrənilər. Obrazların canlandırılması hər həftə şagirdlərə 10-15 tarixi şəxsiyyəti tanımağa imkan verir. Elə buna görə də digər dərslərdə də bu cür səhnəciklərin canlandırılmasına üstünlük verilir. İstər musiqi dərsi olsun, bədən tərbiyə dərsində olsun, bədən tərbiyə dərsində də bizim idman üzrə çempionatlarımız olur, yarışlarımız olur, onları tanıdırıq kimlərdilər və bu uşaqlar üçün çox maraqlıdır. Eyni anda da dərslərimizi belə əyləncəli şəkildə keçirir. Çünki uşaq ona rahat olan mühitdə xoşbəxtdir və onlar üçün bu rahatlıqdır, bu xoşbəxtlikdir, səmimi mühitdir və uşaqlar daha çox öyrənirlər. Dərslərdə oyun oynayırıq. Oyun oynayanda çox yorulmuruq, bilirik, həm də də öyrənirik. Leyla müəllimə çox yaxşı dərs də keçir, onda da yorulmuruq. Masallı rayonunun Dəmirçikənd orta məktəbində çalışan Leyla Şıxəlizadə interaktiv metodları tətbiq etmək istəyən gənc müəllimlərə bu sahədə tövsiyələr də verir. Rəhman Məlikova, Aysən Ələkbərova, İTV Xəbər, Masallı.